Serbiya Prezidenti Aleksandr Vučić, Türkiye Prezidenti Recep Tayyip Erdoğan'la telefon danışığı zamanı bölgede sülhün sabitleşmesi için destek istiyor. Bu barədə Serbiya liderinin mətbuat xidmətinin yaydığı bəyanatda deyilir. Prezident Erdoğan Kosova ve Metohya'daki mövcud vəziyyətle maraqlanıb ve Prezident Vučić ona serblere karşı zorakılığın artmasına sebep olan hadiselerin xronologiyasıyla bağlı məlumat verib. O, həmçinin Türkiye dövlət başçısından regionda sülh ve sabitliyi korumaq için ülkesinin nüfuzundan istifadə etməyi xahiş edib, deyə Vučić'in mətbuat xidməti söhbətin təfərrüatlarını açıqlayıb. Aleksandr Vučić Recep Tayyip Erdoğan'ı Türkiye'de keçirilən prezident seçkilərində qələbəsi münasibətiyle təbrik ederek ona ülkeni inkişaf yolunda uğurla aparmasını arzulayıb. Həmçinin Vučić Erdoğan'ı Serbiyaya səfərə dəvət edib. Recep Tayyip Erdoğan həmçinin Kosova'nın başnaziri Albin Kurti ilə də telefonla danışıb. İki tərəfli münasibətlərin və regional məsələlərində müzakirə olunduğu telefon danışıqlarında Türkiye'nin dövlət başçısı Kosova'nın şimalında baş verənlərlə bağlı bölgədə davamlı sülh və sabitliyin bərqərar olmasının yeganə yolunun diyalog prosesində irəliləmək olduğunu bildirib. Erdoğan Türkiye olarak diyalog prosesinə öz töhfələrini verməyə hazır olduqlarını bildirib.